Biz növbədənkənarlı parlament seçkiləri keçirdik Zahur bəy. Görürsən, yeri idi bunun, nə baş verdi orada, xeyr ola, kim idi bunları qovan? Yəni, ümid elədik ki, demokratik seçki olur, daha uğursuz bir şey gətirir, soxmuşuq ora. Millətlə ümumiyyətlə bunun aidiyyəti yoxdur. Niyə eləyirdi onları görəsən? Bu, islahat deyil. Bəs siyasi partiyalar da ona görə, biz həb Haqq-Ədalət Partiyası təklif eləyir ki, bu şeylərdən çox predmeti müəyyən eləyək, danışıqın predmetini müəyyən eləyək. Demokratiya keçid, böyük məmuliyyətlə gedərik də, iştirak eləyərik də, iki qruplar formalaşar, iki qruplarda fəal kadrlarımızla iştirak eləyə bilərik, mütəxəssislərimizlə və nəhayət Yeni Azərbaycan Partiyası və digər əsas güc mərkəzlərinin bir koalisiyası yox, demokratiya keçidlə bağlı bir əməkdaşlıq protokolunun imzalanması. Mütləqdir və zəruridir. Məsələn, etimad hökuməti ideyası birdir, başqa alternativ variant varsa, onu müzakirə eləyərik. Yox, o deyək ki, şəninə sıxışdırmazlar, başqa alternativ variant təklif eləyək. Biz nəhayət razılaşaq ki, bütün seçkinin şəffaflığını təmin edəcək bütün argumentlər, bütün əsaslar yaradılacaq, öhdəlik götürür. Qarşılıqlı nəzarət əsasında seçki keçirəcək. Bütün namizədlərin verilməsi üçün şərait yaradacaq, normal rəqabət mühiti yaradacaq və o cümlədən siyasi baxışlarına görə həbsdə olanları azad eləyəcək və yaxud da sərbəst toplaşma azadlığı haqqında qanunun işləməsinə rəvac verəcək. Bu şeylər olandan sonra biz demokratiya mərhələsinə keçirik. Yenə də, hətta bu açılım da olsa, demokratiya açılım da olsa, bu millətin, yenə deyirəm, genetikası, quruluşu, mənim sevgilim olan bu millət heç zaman xəyanət eləməz. Lazım olanda ki, dövlətimiz təhdid altında olur. İrana dirənişimizi gördün mü? Hamı dirənişini göstərir və göstərəcək də, yəni lazım olacaq, döyüşəcək də. Və Rusiya ilə bağlı vahid mövqü varmı? Rusiyanın burada sülh məramlı adı ilə hakimiyyətini gətirdiyi, amma işğalçı adlandırdığımız bir qoşunun. Və bu təhdid edir bizi. Dağlıq Qarabağ anklav olaraq artsaq hardadır? Onu... Badirs hakimiyyətini gətirdiyi, üzr istəyirəm. O... Başqa nə variantı ola bilərdi? Deyim, birdən təsəvvür eləyin ki, Zəlimxan Məmmətli Ali Baş komandanı. Millət oyanıb ki, millət Məmmədən Pəpiyə 7-dən 70-ə meydandadır. Əskərimiz zəncir çiğnir. Şəhidə görə ağlamırlar, kişi nə olur? Dincə əhalimizi qırırlar, İsgəndər atılır. İnsanlarımız yenə deyir, qabağa getməliyik. O, millətdə hərdən olan şeylərdir. Təsəvvür elə ki, millət o qədər torpaq, O torpaq var ya, düşmənin altında olan, onu sinirə bilmir. Oğlu qurban verir, onu sinirə bilmir. Onda mən deyərdim ki, dayanmaq yadınızdadırsa, oktyabrın 10-u, təzə başlayan əməliyyatlar. Birinci ateş. Ay, maşallah, Azərbaycan xalqı neynədi? Deyir, yox, getdi. Ordumuz neynədi? Getdi qabağa. Biz orada dayansaydıq, ümumiyyətlə çıxılmaz və dəhşətli bir dənə balot yetişə bilərdik. Ən azı günləri ümit yerimiz nədir? Şuşaya qədər o da zora saldıq, getdik. O da ordumuzun, şəhidlərimizin qanı hesabına. Ordumuzun qanı hesabına, ordumuz qəhrəman zabitlərimizin cəsarəti hesabına getdik biz onu. Qoymurdular, kəndinə də girdik, çıxartdılar. Biz onda nə idi? Mən dərdim ki, biz Ermənistanla müharibə aparırıq. Bizim Dağlıq Qarabağda dərdimiz yoxdur. Biz ermənilərlə mübarizə aparmırıq. Ermənistan Azərbaycan təcavüz eləyib, onunla mübarizə. Ermənistanın sərhədinə qədər bütün terrorçular qovulmalı idi. Rusiyada zəhmət çəkərdi. Kollektiv təhlükəsizlik müqaviləsi dövlət olaraq, strateji tərəfdaş olaraq Ermənistanla aramızda yerləşərdi. Bax, o təmas xətti oydu bizim. Ermənistan-Azərbaycanın təmas xəttində yerləşərdi və bitir məsələ. Ermənistan-Rusiyanın maraqları nədir? Ona aydın, artıq siyasi müstəviyyə keçəndə Rusiyanın maraqları iqtisadidirmi, strategidirmi? Bu tam ayrı bir məsələ, diplomatiyanın işidir. Hərifdə biz ora qədər getməli idik. BMT təhlükəsizlik şurasının 4 qətnaməsini yarımçıq yerinə yetirmişik biz. Və bütün ərazilərimiz azad olandan sonra ölkəmizdə üçüncü bir dövlətin qoşunu olmadan Rus qoşunları yerləşəcəkdir Ermənistan. Bizim də xüsusilə Ermənistanda təhdid imkanlarımız yoxdur. Yəni həvəsimiz yoxdur, istəyimiz də yoxdur. Doğrudur. Amma biraz müstəvi dəyişib. Dağlıq Qarabağ buradadır, iddia eləyirlər və prezident də Zəngəzur məsələsini qoyurlar. Göycəyə qədər gedir. Və İrana qədər ifadələr ilə bu diplomatik savaşdır. Mən bunu məsələ pis baxmaram, doğru baxaram. Diplomatiyada indi daha çevik diplomatik korpusu qura bilsək, biz tarixi torpaqlarımızın bərpası və onlara iddialarımızı və xüsusilə Qərbi Azərbaycana iddiamızı qoymalıyıq. Ona görə ki, dünən oradan qovulub insanlarımız. Dünən tarixi türk torpaqlarından qovulub insanlarımız. Yəni, bu bizim artıq belə görə, diplomatiyamızın gücüdür. Biz ortada dayandıq. Biz elə yerdə dayandıq ki, elə bir bıçağa parıblar, düz şah damarına kəsəndə saxlayıblar, yaralayıblar. Boğazı kəsiblər, orada saxlayıblar. Şah damarı kəsmək lazım idi. Ermənilərlə bizim erməniləri qətləm eləmək haqqımız, həvəsimiz var idi. Qətiyyən yox.
Biz əvvəldən deyirdik, vətəndaş kimi bizim ərazimizdə yaşamaq istəyən erməni qəti problemi yoxdur, yaşayacaqdır. Amma burada təzədən bir eşqə düşmək ki, Rusiya gəlib artsaq ermənilərin yəni, iddiasını deyim də, Dağlıq Qarabağ Muxtar Vilayət çərçivəsində durub və gözləyir, nə gözləyir görəsən. Erməni də ondan ilham alır. Paşinyan da Moskvaya gedəndən sonra deyir ki, həll olunmuyor problem. Niyə deyir? Altda yəni ki, bir razılaşmalar var ki, nədir? Status məsələsidir. Status yoxdur axır. Status məsələsidir. Yəni, onların iddiaları bundan ibarət. Yəni, bax, bugün dini liderlərində görüşündə Allah şükür Paşazadə də çıxışında qeyd edib ki, status müzakirə mövzusu ola bilməz. Yəni, və bunu prezident də dəfələrlə, bütün müsahibələrlə Allah şükür Paşazadə və dövlətin başçısının dediyi var. Biz də deyirik, o ifadəni dəstəkləyirəm. Dövlətin başçısı doğru deyir. Heç bir status ola bilməz. Amma reallıqları var. Lavrov neçə dəfə dedi ki, müzakirə oluna bilər. ATƏT oradan hoppandı gəldi ki, Xankəndidə görüş keçirmək istəyir. Paşinyan, Kaçaryan, o birisi, bu birisi, yəni siyasi liderlər deyək də bunların dəxli yoxdur. Rusofilli və yaxud da qərb yönümlü deyir, yox, orada bir şeyimiz var bizim. Azarımız, bunların davasının nazarı, Azərbaycanın təcavüzü nazarı, Dağlıq Qarabağ, Azərbaycan içərisində bir dövlət yaratmaq idi. Biz də yox deyəcəyik, onlar deyir ki, yox, alacaq. Bax, burada düyün oradadır, o düyünü kəsmədik.